Media daim yenilənməli olan fəaliyyət sahəsidir. Elə məhz bu istiqamətdə fəaliyyət göstərən medianın inkişafı agentliyinin əsas məqsədi də budur. Ötən dövr ərzində bir xeyli yol qət edilib, əldə edilən uğurlar da az deyil. Azərbaycan mediasının qlobal informasiya mühitinin fəaliyyət prinsiplərinə uyğun olaraq modernləşməsi istiqamətində aparılan islahatlar öz effektiv nəticələrini göstərməkdədir. Hər bir sahədə uğurlu nəticə peşəkarlıqdan və məsuliyyət hissindən asılıdır. Elə məhz bu aspektdən də internet resurslarının həyatımızın bir parçasına çevrildiyi və alternativ informasiya mənbələrinin meydana çıxdığı bir dövrdə jurnalist peşəkarlığı və məsuliyyətinin artırılması ön plana çıxan ən başlıca amillərdən biridir. Medianın İnkişaf Agentliyinin bu istiqamətdə istər müstəqil şəkildə, istərsə də yerli və xarici tərəfdaşlarla birgə müntəzəm olaraq keçirdiyi müxtəlif təlim və seminarlar, eləcə də digər tədbirlər təqdirə layiqdir. Bu layihələrdən mən xüsusilə qeyd eləmək istəyirəm. ADA Universiteti ilə birgə keçirdiyi təlimlər, layihələr və beynəlxalq praktikanın öyrənilməsi jurnalistika üçün hesab edirəm ki, çox önəmli hadisələrdəndir. Azərbaycan jurnalistikasında bugünləri ən vacib qarşıda duran hədəflərdən birincisi jurnalistikanın beynəlxalq, belə deyək ki, transmilli media orqanlarına çıxışını təmin etməkdir. Digər dilləri bilən jurnalistlərimizin yetişməsi və Azərbaycan reallıqlarının elektron media yaxud da çap mətbuatı vasitəsi ilə dünyaya çatdırılması düşünürəm ki, media agentliyinin qarşısında duran vacib hədəflərdəndir. Medianın İnkişaf Agentliyi media subyektlərinin inkişafı, iqtisadi müstəqilliyinin gücləndirilməsi, fəaliyyətinin təkmilləşdirilməsi məqsədi ilə müntəzəm müsabiqələr təşkil edir. Bu istiqamətdə agentliyin çap mediası ilə yanaşı onlayn media resurslarının da dövlətin dəstəyindən bəhrələnməsinə geniş imkanlar yaratması sağlam rəqabət mühitinin formalaşmasına stimuldur. Bu günlərdə medianın İnkişaf Agentliyi tərəfindən növbəti 6 ay üçün çap və onlayn media orqanları arasında müsabiqənin hələlik sonuncu mərhələsinin nəticələri elan olunub. Burada çoxlu sayda onlayn media orqanları, çap media orqanları dövlət büdcəsindən maliyyə yardımı almaq hədəfinə ulaşıblar. Bu vasitə ilə biz həm bir tərəfdən onlayn media orqanlarının daha uğurla inkişaf etməsi nail ola bilirik. Eyni zamanda çap medianın mövcudluğunu qoruyub saxlamaq mümkün olur. Eyni zamanda onu da qeyd edək ki, media haqqında qanun layihəsinin qəbulu jurnalistika sahəsinin daha da təkmilləşməsi və hüquqi bazanın müasir tələblərə uyğunlaşdırılması baxımından olduqca əhəmiyyətlidir. Ekspertlərin fikrincə kifayət qədər yüksək peşəkarlıqla hazırlanan qanun layihəsi bütün modern istiqamətləri, yeni çağırışları özündə cəmləşdirir. Pərvin Muradzadə, Ləman Abbaszadə, Rüstəm Abdullayev, ATV Xəbər.